Salam dostlar. Külək yoxdur, iştildi, paçdı. Balıq biraz zəifdi. Oyandı. Balıqçıların səsi basıb adamı. Xırda gəlir. Özə çox pis gəlir. Ancaq ki, mən şükürlər olsun seyirli pavoduqla. Düzdür, biraz gec-gec vurur. Həmə şəkinə nisbətən. Ancaq balaca qırıqqı verdim, qalxızdım kırçokları. Qəşəng balıq gəldi. O yanda deyir, papılovuqdan başqa heç nə gəlmir. Qəşəng normal balıqlardır. Allah bərəkət versin. Hələ gec gəlmişəm. 11-in yarısı 9-da gəlmişəm mən. Dostum. Nabrandan Cavad Omarov gəlməlidir. Pavoduq test eləməyə, o da yatıb qaldı. 8-də gəlməlidir, 9-da ilə gözləmişəm. Burada gəlib çıxmayın 1 saat. Mənim ayağımla. Ya Allah. Armağan nedir? Yay balığı. Haberleri normal balıqdır. Orada bundan böyükleri var. Bak. Bundan. Yaydı. Çok böyük balık yoktu. Ərəbələləri normal sayılır. Bunlar ucu balacı döyür. Setkədə 2-3 tane balacı var. Onların ağzı cırılıb. Onlar yaşayan döyür ona görə. Atmışam setkəyə. Qalanlarını bırakıram. Ay, hansı ki yaşamaz onları saxlayıram. Onu söyləyəcək. Attım, atmadım. Xeyri yoxdur. O yanda dənizin girəcəyində yağın köynək tordan çıxmış ölü balıqlar. Yekə-yekirləşdər, kifallar. Yağın ansı köynək tordan çıxıblar. Xarab olurlar. Öyə partlayıblar. Biraz gec-gec vurur. Gözləmək lazımdır. Seyirli pavoduq da. Daha neçə gündür. Hələ ki, muyla işləyirəm. Üstə də bu. Hələ əlimi atıram, o gələm, onu işlədirəm. O bırslar da gözəl işləyir. Fərqi yoxdur. Hamısından var. Özümlə gezdirirəm, hərdən birini taxıram. Ya Allah. Öz gözləmək lazımdır. Sırazı vurmur. Hərdən vurur, atan kimi. O hərdən olur. Vururdu. Bəlkə də balaca düşüb. Hoppa. Düşdü ki. Tulladı özünü bayra. Çıxmasa yaxşıdır. İstəmirəm sayı çələsin, ona görə suyun içiyle getirirəm. Sayı çələri çıxır. Allah.
Bayağısından da böyle. Hale ilişkisi. İyi an görüş. Seyirli pahalı. Bakın. Hele salları. Ya seyirli fülfülo. Bakın fülfülo da hele. Hele fülfülo değil. Sözün ağzımızda. Pazarı söz düzeldim sözde. Bir şey icat edilmez bizden. Yaman sızmışam. Biraz ziyanım gideceğim inşallah. Su getirmedim ki serin olar. Ancak bugün istediniz. Öyle kurtkamı da su ayını basmışam. Çok istedi. Kurtkamı da ipine bağlı basmışam. Mani olmaz. İçine kalıp yemeği lazım. Böyle çekirem, gösteririm. Ne geçti bu seyirli pavadok. Ama bu kırmağlar kazak idi. O gün bir dostumuz diye şey almışım. Basmağın pazarından emirden. Bunlar aşağı yukarı gider. Bu teknolojisi budur da. Bunu yukarı aşağı çekirsen pavadok daha lazım duyuyor. İstersen yukarıda olsun kırmağlar, istersen aşağıda olsun. Balığın vurmayına, balığın keyfine bakırsan bunları düzeldirsen. Ona göre bunlar sehirlidir. Hem de fosforu var. Balığı cerbeliyor. Balığı yakınlaşı görüyen var götürür. Onun sehri ona göre sehirlidir. Bal vurur indi. Varırdı, düşmedi. Ya boştu. Göre. Ay Cevat gelmedin ha. Ah gelseydin. Sen de bunlardan kurtulacaktın. Hoppa. Yılanlı. Vurur diye. Cevabından başım karıştı. Yani ki kurtumu bize bir teher edibler. Veya da vurur da tankimi de vurur diye. Yine düşmüştü, çapalıydı, çıktı. Yaxşı oturmayıp. Bize bir tane bonus düşür. Çıkanda adadan çıkan balıkçı var olsa hoppa. Olsaydı onu da balığını çekerdim ki o ne tutup biz ne tutmuşuz. Ya Allah. Gel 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 çaktan bir gelmesin. Çıkma. Ağıllı ol. Ah, normal. Normal dedi. Balaca demeyi olmaz. Böyle de demeyi olmaz. Orta varalı. Elbette kimlersin sen. Şarla tutanlar için balacadır. Onda ki şarı biz pazarmırız. Yaxşı pazarırdı dostum. Zahir Yunusov. O da getdi. Allah